Biz yox, elə onların bu hərəkətinə o qanlı qadalı günləri yaşayan qazimiz reaksiya verir. Bugün heç bir qazi öz şərəfinə, vicdanına sığışdırmaz ki, əyninə forma geyinsin, əlli arabasında və yaxud da ki, bir əsayla hər hansı bir gediş-gəliş olan bir yerdə dayansın və başlasın pul dirənməyə. Çünki bu forma bizim namusumuz, qeyrətimizdir. Biz hər birimiz bu formaya hörmətlə yanaşmalıyıq və bu cür halların qarşısını kimlərsə görürsə də araşdırılsın və eyni zamanda belə halların qarşısı alınsın. Bəli, bu bizə yaraşmaz. Xalqımızın 30 illik həsrətinə son qoyub ləyaqətini bərpa edənlərin ən pis hallarda adının hallanması onlara duyduğumuz hisslərə zərər gətirir. Bu nüfuzu saxlamaq üçün isə həm qazilərimiz, həm də vətəndaşlarımız diqqətli olmalıdır.